od içindən keçən yol poemasıdır. Əziz dostum, şair, publisist Əli Rza Xələfliyə ünvanlanır. Rafiq Musa. Rafiq Musa, od içindən keçən yol. Poema. Bir parçanı okumaq istəyirəm. Çığırlar zirvəyə çəkib aparır. Vallah təzələnir bu yerdə yadlar. Əlvan geyinib dərələr, bəndlər, şəhlər, çəmənlər qalıdır qardaş. Bu yerdə sevgiyə dəyər verilib. Yerlə göy ilk dəfə burada görüşüb. Tanrı dərgahından gələn gözəllik necə də bu yerin bəxtinə düşür. Göylərə baxıram, könül oxşuyur. Dağlardır bu yerdə göyün dayağı. Burada göy üzünü enməyə qoymur, göylərə sütundur Xələfli dağı. Burada söz yiyəsi, sözünə bağlı. Dağlardan ucadır hər kəsin andı. Əli Rza Xələfli bəxtinə düşüb bu yurdun hər yeri cənnət məkandır. Bir zaman bu yerlər qan çanağı idi. İndi yerindəmi əhvalın, halın? Bəlkə qonaqlı saxlayaq biraz. Gəzək bu yerləri bir ayaq yalın. Dağlar köklənibdir cəngi səsinə. Daşların mamırı toylar xınası. Göylərə baxıram sanki dənizdir quşqonmaz zirvələr ruhun qidası. Könlümü oxşayır hər dərə, hər dağ. Göylər bizimkidir, dərələr bizim. Könlüm bu yerlərin həvəsindədir, izin ver dağları doyunca gəzim. Əl verib görüşüm sal qayalarla. Baxıb varlığına doysun gözlərim. Axır sınaqlardan çıxan çöllərin dərdinə məlhəmdir ayaq izlərim. Alsın könlümüzü bu dərə, bu dağ. Sevgilər paylayaq şəhərə, kəndə qoy. Sıxım sinəmə gülü çiçəyi bənəfşə bir daha düşməsin bəndə. Zirvədən boylanım dərəyə, düzə. Qəlbimi boşaldım dağ yollarına, güllə yarasına, dözən qayanın biraz sığal çəkim yaralarına. Sıxım ürəyimə torpağı, daşı, gəzməyin bu eli yurdu boşuna. Hərdən xatırlayıb ansınlar məni, çevrildim bu yerdə vətəndaşına. Təpələr nənəmin kündələridir, oğulsan təpəni təpədən ayır. Dağları oynadan dağ çayı yenə düzlərə yenəndə meydan sulayır. Burada bulaqların sayı yetərli, Şirmanlı bulağı, gör bulaq sərin. Hər ağac kölgəsi bir xatirədir, məskəni olubdur sevilənlərin. Sözünün kəsəri qılınçdan itir, hörmət yiyəsiydi aranda dağda. Saz tutub, söz deyib, min bir həvəslə dirili qurbanı diril dağda. Burada küləklərin havası özgə, güllərin ətrinə dağlar barınıb. Qaya var, şimşəklər güc eyləməyib, çiçəklər qayanın bağrını yarıb. Gah selə dönürəm, gah da ki yelə, duyğunun axarı aparır məni. Ulu Xələflini sən mi tanıtdın, yoxsa Xələfli mi tanıtdı səni? Burada xəyallara qol qanat verir, həzin bir nəğmədir qulağın səsi. Bu yerdə durulur, saflaşır insan, Allaha tapınır Allah bəndəsi. Hər kəsin bu yerdə iş bölgüsü var, etmirəm kəlməsi gəlməz dilinə. Vilayət şiri çox gözəldir, çaya nəzarəti alıb əlinə. Yaman ətirlənib dərələr, düzlər, rəngarəng güllərin günün misayı. Bizim İsmail'in ürəyincədir, kəkoklu ətirli samavar çayı. Hər kəsin öz işi, öz vərdişi var. Az adam tapılar çaydan gileyli. Saməddin əvvəldən elə belədir. Çaya həvəsi yox, suyadır meyli. Mircəlal dayanıb tonqal başında, yenə də həvəslə iş başındadır. Ətin tikələri şişə taxılıb, ocaqda pişən ət öz dadındadır. Sözə meydan verib şair Xələfli, yenə xatırlandı gənclik çağımız. Açdıq süfrəmizi göy otun üstə süfrəni bəzədi bazarlığımız.
Ətirli dağların havası sərin, qayğısı çəkilmir burada heç nəyin. Ləzzəti özgədir, dadı özgədir təbiət qoynunda yeyib içməyin. Budur, pul olub kömürün közü, tüstüsü dağların başından uca, kəməri bir azda boşaltmaq gərək yeyib içməli bugün doyunca. Sən deyən elə də vaxt itirmədik, köz üstə bişənlər süfrəyə gəldi. Yenə yada düşdü olub keçənlər, tələbə həyatı önə çəkildi. O şirin illəri xatırlasaq da, qayıtmaq mümkünmü itən günlərə? Ayları illərə calasaq belə gedib çatmaq olmur ötən günlərə. Var olsun şairin odu, ocağı, bugünkü dinçliyi şair yaratdı. Bu yerdə yaşayıb yazmağa nə var? Bu axşam ömrümüz bir gündə artdı. Dünənə həsrətlə boylandıqca biz unutmaq istədik dərdi səri. Bugün yaşamağa, yanmağa dəyər, gerçəkdən bugünə qalan günləri. Bu yerin sahmanı göz oxşamaqda, gür işıq yayılıb dərəyə düzə. Deyəsən axşamdan xeyli keçibdi, ulduzlar samadan boylanır bizə. Bu yerlər gözəldir, gör necə xoşdur, yerin də, göyün də ab-havası. Bu axşam dünyanın xoşbəxti bizik, bir ömür yaşadıq, hatırlanasın.